Noyabrın 9-u saat 17 radələrində şəhər sakini 1991-ci il təvəllüdlü Natiq Ramazanovun aldığı xəsarət nəticəsində xəstəxanaya aparılarkən yolda ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Nizami rayon prokurorluğundan Unikal Orqa verilən məlumata görə aparılmış araşdırmalarla müəyyən edilib ki, Natiq Ramazanov TikTok sosial şəbəkəsində yazdığı nalayiq ifadələrlə əlaqədar şəhər sakini 1982-ci il təvəllüdlü Əli Musayev ilə Nizami rayon Qaraqaray prospektində görüşüb. Aralarında baş verən mübahisə zamanı Natiq Ramazanova sağ budunun yuxarı nahiyəsindən bıçaqla xəsarət yetirilmiş və nəticədə o xəstəxanaya aparılarkən yolda ölmüşdür. Faktla bağlı Nizami rayon prokurorluğundan Cinayət Məcəlləsinin 126.3-cü qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. Əli Musayev şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda cinayət işi üzrə zəruri istintaq hərəkətləri davam etdirilir.